Və Rəcəb ayının birinci gecəsinin və gündüzünün əməlləri var. Tutaq ki, sabah Rəcəb ayının biridirsə, misal üçün, gecəsi bu gecədir də. Misal deyirəm, Rəcəb ayının gecəsi və gündüzü. Yəni, istəyirəm deyim, Rəcəb ayının birinci iftarının gecəsindən söhbət getmir. Axşamından, ki, axşam girir, sabah günü daxil olur. O gecə ki, gününə keçir, o gecədən günə sübhə qədər əməllər tapşırılır. Bir əməl budur ki, əhya saxlamaq. Ki, əhya saxla ki, əhya olasın, diriləsin. Və həmən gecə şam namazından sonra qüsul almaq. Qüsul almaq. Elə ki, çatdı gününə yetişdiniz, Rəcəb ayının birinci günü. İnşallah İmam Hüseyin ağanın ziyarəti. Orada olan orada edər, olmayan buradan etsin. Qibləyə dayan. Üşübənə sallallahu aleyhi ki, ya Əba Abdullah. Ya Əba Abdullah sənə salam olsun. 3 dəfə belə düşün, İmam Hüseyini ziyarət edilməsin. Xanım, kişi fərq edilməz. Əlin ürəyimin üstündə dəstəmazı aldın, salamı verdin, açıq havada deyil, daha yaxşı. Amma evdə də olsa ev yoxdur. Deyirlər, elə bir İmam Hüseyin ağanın savabını, o ziyarət eləməyin savabını sənə verər. Birinci günü İmam Hüseyini unutma. Daha sonra İmam Səccad bir dua eləyib, o duanı eləyəsiniz, oxusaz oxuyun. Rəcəb ayının birinci gecəsi İmam Səccadın oxuduğu dua. Ya mən yəmlik həvaicə saili. Sən o Allahsın ki, istəyənlər ki, nəyi istəyirə, o səndə var. Əmir var deyə ki, var yoxsa yox, so deyə var, deyə verərsən mənə. Elə demir, birbaşa deyir ki, mən nə istəyirəmsə o səndə var. Maraqlı duadır. Ya mən yəmlik həvaicə saili. Ya'ləmu zəmirəs samitin. Allah, bəzi hacətlərimiz var, bəzi o dilimiz susur, amma qəlbimiz danışır, içimizdə qəlbimizdə olanları bilirsən. Likulli məsələtin minkə səm'un hazir. İlahi, sən biz nə istəsək onu eşidirsən. Cavabun ətid. Sənin cavabın hazırdır. Yəni, cavabın hazırdır bir səndən. Elə bir ki, bir nəfər dayanıb ki, o bir dənə desin ki, bağışla, bağışlayın. Cavabı o sualından qabaq hazırdır yana. O cümlə tamamlamıyor, bir yarısına deyib bağışladım səni. Diqqət edədiniz, cavabın ətid budur. Çox maraqlı duadır. Cavabun ətid, Allahümmə və məvaidukə sadiqə. Nə vədə vermisənsə düz demisən, düz vədə vermisən. Heç bir vədə və xilaf çıxmamısan, ya Rəbbəl aləm, mən buna şahiddim. Və əyadikəl fazilə, neymətlərin bol, çox, rəhmətükəl vasiyə, rəhmətin geniş.